Salam. Mən Məmmədov Nasur Əjdər oğlu, 1-ci qrup Qarabağ 50. Bu gün məni qəsəbə sahə müvəkkili çağırıb. Yəni mitinqə getməməyin barəsində mənə tapşırıq verdi ki, Navada mitinqə gedəsən. Mən niyə mitinqə getməməliyəm? 11 il ərzində İlham Əliyevə mən uzun müddətli müraciət elədim öz haqlarım üçün. Mənim evimin tikinti üçün ayrılan vəsaitin uğurlanmasından danışdım. Mənim yığılıb qalan pensiyalarımın uğurlanmasından danışdım. Bütün mənə qarşı olan haqsızlıqdan danışdım. Amma heç sahib sayan olmadı. Mən niyə mitingə getməməliyəm? Mənim bədənimə 9 güllə yarasının yerindən irin axır. Bir dəfə də müalicə olunmadım. Tamamilə açığın desək, unudulduq, yaddan çıxdıq. Aldığım pensiyanı 3 il bundan qabaq götürdüm, krediti ayda 130 manat ödəmək gecikmədən ödəyirəm. Hələ 3 ildə ayda 130 manat ödəyəcəm, 5000 manat krediti, 10000 manat hesablamışam, məndən pul çıxacaq, 3000 manat krediti ödəyə bilmirəm. Aldığım pensiyanı çatdıra bilmirəm. Günahsız qardaşımı oğlu tutub içəri türməyə salınıb. Türməyə gedib gəlməkdən 1-ci qrup əlil yorulmuşam. Qızımın 2500 manat yataqxana xərcini hələ oradan ödəyəcəyimi bilmirəm. Mən niyə mitinqə getməməliyəm? Mənə 8 il bundan qabaq, 9 il bundan qabaq verilən maşının ehtiyac hissələrini çatdıra bilmirəm. Niyə mitinqə getməməliyəm? Ailədən prezidentin özü, yoldaşı, qızları ildə bir dəfə də olsa lahıcda olurlar. Amma bir dənə çağıran, görüşən yoxdur ki, bu Qarabağ əlində bir gəlmişəm, bir baxım görüm bu Qarabağ əlində nə problemi var, nə dərdi var. Uşaq məktəbdən gəlir, mənə deyir ki, dədə, kitab lazımdır. Utanıram, deyirəm, bala, pəs pensiyanı gözləyək. Gəlib deyib, ayaqqabım cırılıb, deyirəm, pensiyanı gözləyək. Yoldaşım da işləmir. Sadəcə 6 baş ailəni, 6 nəfər ailə üzvünü o verilən pensiyayla dolandırır. Niyə mən mitinqə getməməliyəm? İlham Əliyev, sənin ətrafında olan məmurların övladları xaricdə milyonlar xərcləyir bir həftəyə. Ancaq mən övladım üçün kitab, dəftər almağa, ayaqqabı almağa imkanım yoxdur. Nədən? Çünki mən Erməniyə güllə atmışam, İlham Əliyev. Mən buradan, bu sosial şəbəkədən haqqı oğurlanan, hüququ oğurlanan, övladı qəsdən öldürülən, dələduzlar əlindən əziyyət çəkən, bütün bu dövlətdə haqsızlığa uğrayan hamını, xüsusən Qarabağ əlləri, şəhid ailələri mən mitinqə dəvət edirəm. Çıxın, qardaş, çıxmaq lazımdır. Bir vaxtdır.